Salam əziz şagirdlər, bugünkü mövzumuz funksiyalar və qrafiklər mövzusunun iç bölməsi olan iç bölməsində ətraflı yazılı cavab tələb olunan tapşırılan izahı olacaq. Burada cəmi 4 tapşırığımız var. Yəni hər sual tipindən müəyyən sualları izah edim. Birincisi də deyir ki, 64-cü sualda AX üstəgənsin 5Y bərabərdir 41 düz xətti. 41 düz xətti. A mənfi 7 4 nöqtəsindən keçir. Və bu düz xəttin bucaq əmsalını tapın. A mənfi 7, 4 nöqtəsindən keçirsə, nəyəcəyik? Aparıb koordinatları qrafikdə, funksiyada yerinə qoyacaq. A-nın, x-in qiyməti mənfi 7-dir. Olacaq mənfi 7, A. Üstə gəlinsin, 5y, 5-i vuracaq. Y-in qiyməti necə 4-ə, 5-i 4-ə vuracaq. Olacaq 20, bərabərdir 41. Mənfi 7 A bərabərdir. 41-dən 20. 41-dən 20 çıxacaq. Olacaq neçə? Müsbət 21. Müsbət 21-i mənfi 7-yə böləndə olacaq A mənfi 3. A mənfi 3-də amma bizdən A-nı soruşmur, bucaq əmsalı soruşur. Yəni, K-nın qiymətini soruşur. Demək ki, A mənfi 3 olduğuna görə, A mənfi 3 oldu. Yazacaq mənfi 3, X üstə gəlinsin 5Y bərabərdir 41. Mən buradan K-nı tapacam. 5Y də bərabərdir, müsbət 3X. Üstə gəlsin 41, 3-ü 5-ə, yəni burada hər tərəfi 5-ə böləcəm, hər tərəfi 5-ə böləcəm. Y də bərabərdir, 3 bölünsün 5, X üstə gəlsin 41 bölünsün 5. Baxın, X-in əmsalı K-dır, bizdən K-nı soruşur. K da bərabər olacaq 5-də 3 və yaxud 0.6. Burada cavab 0.6-dır, belə. Keçək növbəti sualımıza. Gəlin 65-də bunlandı, ona görə də gəlin 66-ını izah edeyim. Maraqlı sualdır, 66-cı sual, bunu silək. 66-cı sualda deyir ki, A-nın hansı qiymətində funksiyasının qrafiki yalnız birinci-ikinci rüblərdən yerləşir. Fikir verin, bu Y bərabər KX üstəgəl B funksiyasıdır. KX üstəgəl B funksiyası. Nə zaman KX üstəgəlsin B funksiyası birinci-ikinci rüblərdən keçər? Yəni, bu necə ola bilər, necə mümkündür? Birinci-ikinci rüblərdən keçməsi üçün biz bilirik də KX üstəgəlsin B funksiyasının qrafiki bizə düz xət verir. Bu ancaq bu şəkildə ola bilər, birdən-ikidən keçsin. Yəni, birinci-ikinci rüblərdən keçməsi üçün mütləq Y-qoxunu kəsəcək və X-ə paralel olacaq. Fikir verin, əgər bu Y-qoxunu kəsirsə, Y-qoxunu kəsirsə, bunun B-si nədir? Müsbət. B-si müsbətcə bizim B-miz nə idi? 9 çıxılsın A kvadratı. 9 çıxılsın A-nın kvadratını müsbət götürəcəyik. İndi yaxşı, bunu bildik. Bəs K necə olacaq? Fikir verin, bunun, bu nöqtənin koordinatı nədir? Bunun Y-i var, X-i yoxdur. Yəni, deməli, X-i yoxdur, nə deməkdir? X 0-a bərabərdir. X necə ola bilər 0 olsun? Deməli, K-sı 0 imiş ki, X 0 olub. Yəni, K-nın X-in əmsalını, yəni K-nı, baxın, bu K-nı. A üstəgən 16. Bunu 0-a bərabər götürəcəyik. 0-a bərabər. Baxın, bunu həll edəcəyik. Birinci bərabərsizlik cavab olacaq burada, deməli, mənfi 3-lə müsbət 3. İkinci də V teoremdir. Köklərin cəmi müsbət 10, hasil 16. 8-dən 2. 8-dən 2. 8 və 2. İndi burada baxın, 8-i götürməyəcək, çünki niyə? Mənfi 3 arasında yerləşmir. Hər ikisinin cavabların kəsişməsini götürəcək də, çünki sistem həll edirik. Onda cavab neçə olacaq? 2, çünki 2 həm də bu aralığa daxildir. Burada cavab olacaq, müsbət 2. Baxın, 67-ci sualdır, eyni sualdır. Orada da nəyəcəyik? Eyni bundan, amma burada başqa bir şey deyir. Yəni, deyir ki, 3-cü, 4-cü rüblərdən keçsin. 3-cü, 4-cü rüblərdən keçməsi üçün nə olmalıdır? Gələk bu formada olsun da, bu x oxudu, bu da y oxudu. Mütləq bu formada olsun da, 3-cü rübdən, baxın keçdi 3-cü və 4-cü rübdən. Yəni, burada bu halda necə həll edəcəyik? Deməli, yenə də b-si burada mənfi olacaq, b mənfi, yəni a kvadratı çıxılsın 16-nı 0-dan keçdi götürəcəyik, amma k-sını isə yenə də k-sını 0 götürəcəyik, yəni a kvadratı çıxılsın 8-a, üstəgəl 15-i. 0-a bərabərliyi bəxşi kimi həll edəcəyik.